sizə bu həftə ay 1-dən 7-sinə avqust ayında həftəlik proqnozunu bildirmək istəyirəm. Əkizlər bürcündə görək nələr çıxır. Bu həftə Əkizlər bürcündə stabil keçəcək. Gününüz inşallah, həftəniz həftənin əvvəli bəzi gərginliklər, halsızlıqlar, bir az narahatlıqlar ola bilər. Həftənin ortasında maddi tərəfdən bir sevinclər ola bilər. Həftənin sonunda, yəni dincə, dincələcəksiniz. Bəzilərinizə ümumi bir baxışdır. Bəzi problemlərin sıxıntısını həll edəcəksiniz. Dostlarınızla bir qrupda elə bir səyahətə getmək istəyəcəksiniz. Bu təbiəzlərinizdə əkizlər bürcündə olanlar, bəziləriniz turla, ə, yəni gəzməyə çıxacaqsınız. Tanışlıqlar olacaq. Gözlədil gözlənilməyən bir yerdən tanışlıqlar olacaq siz üçün. Siz bir sualınızla bağlı telefonla, ə, telefon zəngi ilə cavabını alacaqsınız bəzilərinizdə sağlamlığınızla bağlı qulağınızda, dişinizdə problemlər, ağrılar ola bilər, yəni problem var, onu həll etmək istəyəcəksiniz. Vəzninizin inanın əlinizdə əl bacarığınız o qədər var ki, o əl bacarığınızla xırda-xırda əlinizə satış, alışla, elə bir satmaqla, nə isə əl bacarığınızla xırda-xırda əlinizə rozu gələcək. Sənət işi ilə məşğul olanlar olacaq. Bax, keçmişdən uzaqlaşmaq istəyən var. Ailə daxilində elə bir fikrinizi bölüşəcəksiniz. Öz sevginizlə, öz, yəni ailəyə qarşı olan bir sevginizlə ailə ilə bölüşəcəksiniz. Oxumaqla, təhsillə bağlı bax, elə bir biraz işinizdə, elə bir oxumaqda, təhsildə biraz zəiflik gedir. İnşallah yüksəlişə doğru gedəcəksiniz. Məşğul olacaqsınız, öz təhsilinizin arxasında gedəcəksiniz. Zehniniz qarışıq ola bilər. Bu həftə birinin dəstəyi, məsləhəti yolunuzu açacaq, inşallah. Yanlış səhv etməmək üçün siz onun nəsihətinə qulaq asansınız, çox gözəl olar. Doğru bir insanla görüşünüz olacaq. Bəzi sıxıntı maddi ilə bəzi sıxıntınız ola bilər. Artıq Əkizlər bürcündə olanlar rahatlıq istəyirsiniz. Ev dəyişdirmə olacaq araştırma var, nə isə araşdırırsınız, tapmaq istəyirsiniz. Bəlkə də oxumaqla bağlı araşdırırsınız, bəlkə də həyat yolu ilə araşdırırsınız, nə isə. Çalışın, bax ətrafınızda bəzi insanlar sizi yanlış yola çəkə bilər. Yəni yanlış danışıqlarla sizi yanlış yola çevirə bilər. Çalışın ki, öz e, iç dünyanıza qulaq asın. Kiminlə çalışırsınızsa da bir az diqqətli olun. Yəni o çalışdığınız insanlar ə, elə bir ə, sizi yanlış yola çəkə bilər. Çünki siz çox təmiz niyyətlisiniz, safsınız. Çevrənizdəki insanların bəzi necə olduğunu görə bilmirsiniz. Yəni görürsünüz də, yəni öz tərəfinizdən düşünürsüz onu. Çünki iç dünyanız, yəni içiniz o qədər safdır ki, öz tərəfinizdən o insanları düşünürsüz. Hətta ətrafınızda qohumlar tərəfindən, ola bilər ata tərəfindən qohumlarla, yəni alışqanlıq üzr istəyirəm yenə sizdən. Yəni incimiyin çıxanı deyirəm. Bəzi alışqanlıqlara iç kimi öyrənmisiniz. Ata tərəfdən qohumlarla oturursunuz. Bilmirəm. Bax burada dəniz çıxdı. Dəniz tərəfində yeyirsiz, içirsiz, danışırsınız. Yəni inanın ki, ailəyə vaxt az ayırırsınız. Yəni çıxanı deyirəm, əziz əkiz bircündə olanlar hamnızı mən çox istəyirəm. Yəni hər bürcdə hər cür insanlar var. Yaxşı da var, pis də var lakin bu alışqanlıqdan nə qədər e, uzaqlaşsaz, e, yəni inanın ki, siz üçün yeniliklər ola bilər, gözəl yol açıqlıqları ola bilər. E, i̇nanın, Allahdan sizə e, möcüzəli yol açıqlıqları ola bilər. Çünki bax burda siz o qohumlarla oturursuz. E, yəni o yoldan çəkinisəz yaxşıdır bir sözlə canlarım. İki nəfər arasında maddi ilə bağlı söhbətiniz olacaq. Əlinizə bir kağızdımı, məktubdumu, nə isə gələcək ailədən dəstəyi olacaq sizə. Qorxularınız, içinizdəki bəzi qorxular gedəcək. Qüvvətlənəcəksiniz. Mirasla bağlı söhbət ortaya gəlib çıxacaq. Buna sevinəcəksiniz. Bəzən sizi qırağdan izləyən də var, izləyən kimsə izləyir sizi. Qırğın olan, yəni qəlbiniz qırılmış bir dostlarınız da, küsmüş dostlarınız da var. Barış ola biləcək bəzilərinizə. Sizin bütün istəkləriniz qarşı sıxdır. Yəni ə, inanın ki, həyatda nə istəyirsiz sizə, nəyə əmək vermişsənsiz, onun qarşığını görəcəksiniz inşallah. Sıkıntılarınız, bəzi sıxıntılarınız var içinizdə. Kimlərdən ötüysə, kimlərə görə də zamin, kimlərə görəsə imzalar atmayın. Ə, doğrudan da pis vəziyyətə düşə bilərsiniz. Burda borc alıb, borc verməyə olacaq. Yəni biraz diqqətli olun. özünüzdən yaşda böyük olan birləri sizə nəsihət edəcək. Yəni çalışın ona qulağ asın. Addımınızı çalışın elə bir addım atın ki, xata etməyəsiniz, sonra peşmançılıq verməsin sizə. Sizə cin iş düzəltmək istəyənlərlə diqqətli olun. Allanmıyasız. Hisiyyətlərinizə güvənin. Arxanızdan iş çevirmək istəyənlər olacaq. İnanın bax oturduğunuz, durduğunuz, o, o ətrafınız var, qohumdan da var, yəni qraq da var. Vaxt olacaq ki, bax vaxt olacaq fincanda çıxanı deyirəm canlarım, vaxt olacaq. Allah heç vaxt sizə peşmançılıq verməsin. Əkiz bürcündə olanlar canlarım. Vaxt olar ki, peşman olarsınız ki, mən bunu yaxın bilmişəm, canım bilmişəm, qohum bilmişəm, bağrıma basmışam. Onun hər işindən ötəri gecə aləmdə oturmamışam. Yəni gecə 2-3-dən 1-də qaçmışam işinə. Gəl mənə arxamdan gör nə oyunlar keçirir. Bunu siz həyatda yaşayıb görəcəksiniz. Demirəm bu həftə, bu həftəlikdir canlarım. Amma siz bunu görəcəksiniz. Ona görə də deyir, məsəl var deyir. Məsafə ilə, dostluq ilə, qohumluq ilə, amma ortadakı pərdəni, məsafəni saxlasanız, sizin xeyriniz olacaq. Hərdən içinizdə bəzi qayğılarınız var, amma içinizdə hərdən həyecanlar olur. İki sevənin arasında düşüncələriniz var ki, Görəsən, mənə qarşı sevgisi varmı? Əlbəttə ki, sevgi çıxır sizə qarşı. Biraz çəki öz bir-birinizə qarşı e, necə deyirlər? Yəni fərqli danışıqlarla, fərqli düşüncələrlə bir-birinizi qırırsınız. Biraz gözləsəniz, zamana bıraxsanız yaxşı olacaq. E, yükünüz çoxdur. Çiyinizdə yükünüz həddən artıq çoxdur. Adında A hərfi, S hərfi olan sizə köməyi dəstəyi ola bilər. Ailə içində bəzilərinizdə sıxıntılar var, o sıxıntılardan ötürü bəzilərinizin üzü gülmür, huzursuzsunuz. Hətta evə girirsiniz, evin sıxıntıları olur sizdə. Çalışın, çalışın Bəqərə surəsini oxuturun. Mütləq oxuturun evinizdə. Elə bir sizə elə gəlir ki, ailə içə gəlirsiniz. Sizin danışıqlarınız hər kəsi elə bir gərgin edir də, bağışlayın. <laughs> yəni necə deyim sizə? Yəni sizin hər sözünüz hamısının xətrinə deyir, hamı bir cür olur. Bunları beynində fikirləşirsiniz, amma çalışın ki, çalışın ki, ə, yəni ailə ilə düz məxrəcə gəlin. Ailə ilə bir oturun, dərtdəşin, yəni plan qurun gələcəyə qarşı. Bunlar hamısı keçici olacaq, narahat olun, fərəhlik gələcək siz, siz üçün. Burda bir göz yaşı çıxdı. İnşallah bu göz yaşı sevinç göz yaşları olar canlarım. Bir az birisi çünki burda üzülüb üzülüb bax burda biri üzülüb. Hərdən beyninizdə bəzi şübhələr olur, qarma qarışıqlıq olur, düşüncələriniz olur. Bəlkə də bu şəhplər şübhələr doğru da ola bilər, ortaya çıxa bilər. Ortaya çıxsa sevinəcəksiniz sizdən üzr diləyən olacaq. Anədən aydınlıqlar siz üçün olacaq. Yeni dövəm başlayacaq. Kimsə sizdən üzr istəyəcək. Beyninizdəki bəzi hərdən şübhələr olur, qarma-qarışıq düşüncələr olur sizdə. Bəlkə də bu şübhələr doğruya gedəcək. Bəlkə də sevinəcəksiniz. Yəni ortaya çıxdığını sevinəcəksiniz hardasa. Sizdən üzr diləyən olacaq. Anədən aydınlıqlar gələcək siz üçün. Yeni dövəmlər başlayacaq. Kimsə sizdən üzr istəyəcək, hətta gör nə dərəcədə ki, diz də çökmə bilər sizdən üzr istəyə bilər, çünki sizə qarşı etdiyi pisliklərə görə sizdən üzr istəyə bilər o qədər birbaşa da ürəyinizdə bir kin yüküdür. Bəzənizdə yoxdur, düzdür? Bəzənizdə necə kin var. Yəni bir insandan acınız gəldisə, o da bir müddətdir. İnanın ki, o bir müddətdən sonra kin də sizdən keçib gedir. Ola bilər. Şəhərlərdə yazarsınız ki, "Yox, mən kinliyam, mənim kinim ə, çoxdur." Xeyr. Burada nə qədər kinli olsanız da, o kin yavaş-yavaş o insan sizə qarşı addım atsa sizə qarşı, yəni e, gözəl münasibətlər etsəsiniz, siz o keçirsiniz. Düzdür? Bəzilərinizdə var, keçmişi unuda bilmirsiniz. Keçmişdə olan pisliklər beyninizdə qalır. Çalışın ki, keçmişdə olan yaxşılıqları düşünün, pislikləri kənara atın özünüzdən. Ucalacaqsınız, inşallah aydınlığa çıxırsınız. Yavaş-yavaş e, gözəl addımlar atacaqsınız, inanın. Ma, əkizlər bürcündə olanlar e, işinizə bir dəyişikliklər işləyənlər bax işində bir dəyişikliklər olacaq. Övlad xəbəri olacaq, sevinəcəksiz inşallah. E, i̇şinizdə nə isə istəyirsiniz, biraz yüksəliş, ya maaş qalxmağı barəsində e, müdiriyyətə məlumat verəcəksiz, bilmirəm, nə isə bir tanışıq aparacaqsınız. Yəni maaşınızın artmağı ilə əlaqəli, amma e, yəni bu biraz zamana buraxmalısınız, çünki maaşınızın qalxmağı bilirik. Bəziləris elə bir uzaq yolu fikirləşirsiniz. Uzaq yoldan da gələn ola biləcək. Uzaq yolu düşünürsüz, getmək, həyat qurmaq, həyat yaşamaq orda. Artıq burdan tam uzaqlaşmaq istəyirsiniz, amma zamanla ələ çəkir. Yəni bu ilin axınki tam mənə elə çıxmadı. Burada yəni bu həftəlikdir canlarım, amma çıxdığını deyirəm sizə. Ola bilər ki, yəni möcüzə qurban olduğum Allahımdır. Bax uzaq uzaq yoldan sizə xəbər gələcək. O xəbərlə sevinəcəksiniz inşallah. Çalışın biraz diqqətli olun. Çalışın ailəcanlı olun ə düzdür var sizdə bəzilərinizdə bilisiz necədir elə bir ki övladınızı istəyirsiniz ailənizi demirəm istəyirsiniz amma sizdə elə bir ən çox bayıra kölə meyllidir kölə qaçırsınız dostlar üçün qaçırsınız qohumlar üçün qaçırsınız hamı üçün qaçırsınız amma öz ocağınıza az vaxt ayırırsınız öz, ailənin içinə ailənin içinə az az vaxt ayırırsınız Yəni bəzən sizə şamir idi canlarım, lakin bəzən isə ki, evcanlıdır, yığımcıldır. Hətta əkizlər bürcündə olan qadınlar yığımcıldır, övladına fikir verir, yəni ailəni bir yerə yığır, dəstək olur ailəyə. Yəni bəzilərinizin, yəni kişilərə aiddir ki, biraz ailəcanlılıqda, biraz soyuqqanlılıq var. Yəni o mənanın məsləhət görərdim ki, inanın ki, insana qalan ailədir, yanan ailədir, dəstək olan ailədir. Demirəm, yaxşı dostlar da var, kənar da var, amma baxasınız. Yəni birbaşamı yoxlayasınız, götür-qoy edəsiniz ki, o insandan sizə birbaşa da ə, yanım varsa, birbaşa da ə, o sizə qarşı edən addımlan siz də ona qarşı qarşılıqlı bir addım ata bilərsiniz. Yenə də deyirəm ki, yalnız olan, tək olan, ə, əkizlər bürcündə olanlar inşallah bu il siz üçün nişan, toy, tədarüflər olacaq. Hətta nişanla toyə dəvət olunacaqsınız. Gözəl günlər. Çıxdı, gözəl həftə çıxdı. Var olun, sağ olun canlarım. İzləyəndiniz.